Ermənistanın 30 illik hərbi təcavüzü nəticəsində həmişə mülki əhali hədəf seçilib. Təkcə cari ilin sentyabrın 27-sindən noyabrın 9-una dək erməni terroru nəticəsində aralarında qadın, uşaq, əlilliyi olan şəxslər və ahıl insanlar olmaqla 93 dinç sakin həlak olub, 407 nəfər yaralanıb, 3326 fərdi yaşayış evi, 120 çox mənzilli yaşayış binası, 504 mülki obyekt dağıdılaraq yararsız vəziyyətə salınıb. Mülki əhalinin gecə saatlarında ateşə tutulması, günahsız ailələrin həyatına son qoyulması, uşaqların qətlə yetirilməsi erməni vandalizminin canlı sübutlarıdır. Düşmən terroru nəticəsində iki ailənin 3 az yaşlısı hər iki valideynini itirib. Bir çox ailələr isə tam tərkiblə məhv edilib. Bütün bunlar bir daha göstərir ki, Ermənistan təxribatçı əməlləri ilə beynəlxalq hüququn norma və prinsiplərini kobud şəkildə pozaraq eskalasiya yaratmaq, ölkəmizin suverenliyinə və ərazi bütövlüyünə qarşı qəsdlər törətmək niyyətində olub. Azərbaycanın ikinci böyük şəhəri Gəncənin 4, 5, 8, 11 və 17 oktyabr tarixində Ermənistan ərazisindən ballistik raket atəşinə məruz qalması nəticəsində 6 uşaq, 10-u qadın olmaqla 26 mülki şəxs həlak olmuş, 32 uşaq, 57 qadın olmaqla 142 nəfər müxtəlif dərəcəli bədən xəsarəti almışdır. Rəsmi məlumatlara əsasən raket hücumları nəticəsində 8-i məktəbli olmaqla 12 uşaq həlak oldu, 50 uşaq yaralandı. 70-dən çox məktəbə və uşaq bağçasına ciddi ziyan dəydi. 27 və 28 oktyabr 2020-ci il tarixində Ermənistan Azərbaycanın Bərdə şəhərini dinç sakinlərini kasetli raketlərlə atəşə tutması nəticəsində ikisi az yaşlı uşaq olmaqla 70 nəfər mülki şəxs həlak oldu. Aralarında uşaqlar olmaqla 84 nəfər ağır xəsarət almışdır.